Hər il dünyada 14 iyun Ümumdünya qan donoru günü kimi qeyd olunur. İnsan orqanizmi üçün ən mühüm komponentlərdən biri olan qan orqanizmin birləşdirici toxumalarına aid olan və bədəndə dövr edərək müxtəlif funksiyaları yerinə yetirən mayedir. 2005-ci ilin mayında Cenevrədə keçirilən Dünya Səhiyyə Təşkilatı Assambleyasının 88-ci sessiyasında iyunun 14-ünün könüllü qan verən donurların şərəfinə Ümumdünya qan donoru günü kimi qəbul olunması barədə qərar qəbul edildi. Həmin günün iyunun 14-də qeyd edilməsi məşhur Avstriya həkim immunoloqu, qan qruplarını kəşf etmiş Nobel mükafatı laureatı Karl Landsteinerin doğum günü ilə əlaqədardır. Ümumdünya qan donoru gününün qeyd olunması ictimaiyyətin diqqətini insanlığın təhlükəsiz qan və qan komponentlərinə olan tələbatına cəlb etmək Bu sahədə əhalini məlumatlandırmaq və başqalarının həyatını xilas etmək naminə təmənnasız olaraq öz qanını verən xeyirxah və mərhəmətli qan donurlarına hörmət və ehtiram göstərmək məqsədi daşıyır. Şəfqət, mərhəmət, humanizm kimi xeyirxah hissləri özündə birləşdirən həmin günün təsis edilməsinin təşəbbüskarı Ümumdünya Səhiyyə Təşkilatı, Qızıl Xaç və Qızıl Aypara cəmiyyətləri beynəlxalq donurqan təşkilatı və binaxa qan köçürmə cəmiyyətidir. Hər il dünyada təxminən 112 milyon donor qeydiyyatdan keçir. Onların təxminən yarısı dünya əhalisinin 15%-ni təşkil edən yüksək gəlirli ölkələrdə yaşayır. 62 ölkə könüllülərinin təmənasız verdiyi qan hesabına tam qan ehtiyatlarına malikdir. Təhlükəsiz qan və qan məhsulları barədə məlumatlılığın artırılması bu sahədə başdırıcı hədəflərdən biridir. Ölkəmizdə də qan vermə aksiyaları müntəzəm qaydada təşkil olunur. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və Silahatlar Mərkəzi qan donurluğunun inkişafı istiqamətində bir sıra beynəlxalq dövlət və qeyri-hökumət təşkilatlarının əməkdaşlığı ilə müntəzəm görüşlər vətənlər keçirir. Eyni zamanda maarifləndirici buqletlər, plakatlar, kitabçalar hazırlayır.